Biz şəkil kimi məlumatı rəqəmsal şəkildə təqdim edərkən, onu kiçik parçalara ayırmalıyıq. Bu bizə şəkli rəng simvollarının ardıcıllığı kimi göndərməyə imkan verir. Və bu rənglər bəzi kollardan istifadə edərək unikal nömrələr kimi təqdim edilə bilər. Aşağıdakı problemi nəzərdən keçirək. Ayşə və Babək ikili mesajları ötürə və qəbul edə bilər. Sistemlərindən istifadə etmək üçün müştərlərindən hər bit üçün bir qəpik alırlar. Bir müştəri gələrək 1000 simvol uzunluğunda mesaj göndərir. Mesajların mənası isə tamamilə məlum deyil. Normalda bu standart ikilik bit kodla göndərilir və nəticədə 2000 bit doldurulur. Bununla belə Ayşə və Babək əvvəllər bu müştəri ilə bağlı müəyyən analizlər aparıblar və müəyyən ediblər ki, mesajdakı hər simvolun istifadə olunma ehtimalı fərqlidir. Onlar ötürülməni sıxışdırmaq və mənfəətlərini artırmaq üçün bu məlum ehtimallardan istifadə edə bilərlərmi? David Huffman 1952-ci ildə nəşr etdirdiyi və aşağıdan yuxarı budaqlanma üsuluna əsaslanan optimal strategiyanı təqdim etdi. Başlamaq üçün dün anlandıra biləcəyimiz bütün simvolları aşağıda sadalaya bilərik. Sonra bu vəziyyətdə B və C-ni, yəni 2 ən az ehtimallı olan düyünləri tapırıq və onları birləşdiririk və alınan ehtimalı digərlərinə əlavə edirik. Sonra növbəti 2 ən az ehtimal olunan düyünləri birləşdiririk və yuxarıda tək bir düyün olana qədər birləşdirməyə davam edirik. Nəhayət bu ağacın kənarlarını istənilən qaydada 0 və ya 1 ilə işarələyirik. İndi hər hərfin kodu ağacın yuxarı hissəsindən verilmiş hərfə qədər olan yol olacaq. Beləliklə A üçün bu 1 olacaqdır. Bu halfband kollanması kimi tanınır və aşağıdakı növ nümunələri üçün bu qayda heç vaxt dəyişmir. Davam edək və yenidən cəhd edək. Məsələn, D kodunu sadəcə 0-a götürsək, 011 mesajı DAA və ya sadəcə B mənasını verə bilər. Beləliklə, bunun işləməsi üçün ötürmə zamanı hər hansı qənahatliyi ləğv edən hərp boşluqlarına təqdim etməlisiniz. İndi də bu qayda ilə mesaj orijinal 2001 ilə müqayisədə Nə qədər sıxışdırılır? Yaxşı. Sadəcə olaraq orta hesabla hərf başına bitlərin sayını hesablamalıyıq. Belə ki, bunun üçün hər kodun uzunluğu ilə istifadə olunmuş hərfin istifadə olunma ehtimalı ilə hasilini və daha sonra onların cəmini tapırıq. Bu o deməkdir ki, bu Huffman kollaydırılması ilə mesajı 2000 bitdən 1750 bitə qədər sıxışdıra bilərik. Claude Shannon sıxılma həddinin həmişə mesaj mənbəyinin entropiyası olacağını ittihya edən ilk şəxs oldu. Məlum statistik quruluşa görə mənbəyimizin entropiyası və ya qeyri-müəyyənliyi azaldıqca sıxılma qabiliyyəti artır. Halbuki proqnozlaşdırıla bilənlliyə görə entropiya artarsa sıxılma qabiliyyətimiz azalır. Entropiyadan kənara sıxhtırma istəyiriksə Mütləq mesajlarımızdakı məlumatları atmalıyıq.